Gəlin 6-nın 30%-nin nəçi olduğunu tapmağa çalışaq. 30%-nin nəçi olduğunu tapmağın bir yolu onu 0.30 kimi yazmaqdır. Siz bunu 0.30 dəfə 6 kimi, yəni 6-nın 30%-i kimi düşüne bilərsiniz. Həmçinin bunu 6 vursun 30 yüzdə birlik kimi, yəni 0.30 vursun 6 kimi düşüne bilərsiniz. İndi isə biz hər iki formada həll edəcəyik və siz eyni cavabı aldığımızı görəcəksiniz. Əgər bu gördüyünüz vurmanı etsəniz, %30-u 1.6-ya vursanız, %180 bərabər olar. Gəlin baxaq, sadələşdirə bilərik. Biz surəti və məxrəci 10-a bölə bilərik. Daha sonra surət və məxrəci 2-yə bölərik. Nəticədə 5/9 alarıq və bu 1 tam 5/4-ə bərabərdir. Əgər bunu onluq kəsr kimi yazmaq istəsək, bu 5/4 və ya 0.8 olar. Əgər bunu doğrulamak istəyirsinizsə, siz 4-də 5-in bir dəfə yerləşdiyini və cavabın onluq kəsr olacağını doğrulaya bilərsiniz. Gəlin burada onluq kəsr yazaq. 5 rəqəmi 4-də 0 dəfə yerləşir. Buna görə narahat olmayın. Həmin rəqəm 40-da 8 dəfə yerləşir. 8 dəfə 5 40 edir. Çıxın, qalıq qalmır və sadəcə 0 qalır. Deməli, 5-də 4 0.8-ə bərabərdir. Buradan 1 var. Bu 1.8-ə bərabərdir. Və əgər 9-u 5-ə bölsəniz, bunu görərsiniz. 1.8 alınır. Deməli, 60-ın 30%-i 1.8-ə bərabərdir. Bunu da bu yolunu edərək doğrulaya bilərsiniz. Əgər 0.36-ya vursaq, gəlin bunu edək. Mən bunu 0.3 * 6 kimi yaza bilərəm. 3 dəfə 6 = 18-ə bərabərdir. Vurduğumuz hərəkətin arasında onluq kəsrinin arxasında sadəcə 1 mərtəbə var. Onluq kəsrin sağında sadəcə 3 var. Onda onluq kəsrin sağında sadəcə 1 rəqəm olacaq. Sadəcə 1 rəqəm sayıram. Bu 1.8 olacaq. İstəyirsən isə bunu hesablayın. İstənilən yol ilə 60-ın 30% 1.8-dir.